Ваш спонсор – Massimo Мебел. Хысуси спонсор – Репродуктив Сағламлық Мәркәзі. Өзәл эфирдәдір. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizi yenidən salamlamaqdan çox məmnunam. ARB TV-nin özəl layihəsi may ayında ilk buraxılışı ilə efirdədir. Həqiqətən də bugün çox maraqlı bir efir olacaq. Çoxdandır mən onun gəlişini gözləyirdim. Bir müddət idi ki, Azərbaycanda yox idi. Ümumiyyətlə, son illərdə onu ölkədə tapmaq müşkül bir məsələyə çevrilib. Qastrollar, işgüzar səfərləri, amma bu dəfə Azərbaycana gəldiyi, bax bu səfərində biz onu yaxalaya bildik. Azərbaycanı dəfələrlə xarici ölkələrdə uğurla təmsil edən, mən ona Azərbaycanın fəxri deyərdim. Çingiz Mustafayev bu axşam özəlin qonağıdır. Çingiz, əzizim, xoş gəlmişsən. Xoş gördük, əzizim. Çox sağ ol, gözəl təqdimat üçün. Layiqsən. Təşəkkürlər, amma adam biraz şey olur belə. Türklərdə bir söz var, deyir yarılsa da Çinə girsən. Amma çox sağ ol. Yani, Çingiz, bu yaxın günlər ərzində sənin sürətlərini hazırlayarkən o peşəkarlıq, o profesionallıq, elə özəl medianın da biz bunu müzakirə etdik ki, ifaçı belə olar, bax. Hər bir işini necə səliqəli və keyfiyyətli şəkildə təqdim etmişsən. Bir həftə ərzində Çingiz Mustafayev bizim dilimizdə idi, ağlımızda idi. Və bax, sənə o dediyim tərif deyil, layiq olduğun sözə həqiqətən də bir də o dediyim, o istər YouTube olsun, istər digər dijital platformalardakı o səliqə səhman olsun, mənə vadar etdi o sözləri sənə deməyə. Azərbaycana, vətəninə xoş gəlmişsən və çox təşəkkür edirəm ki, bu səfərdə vaxt azlığına baxmayaraq bizim dəvətimizi qəbul edib gəlmişsən. Çox xoşdur ki, adım. Doğrudan da mən artıq 3-4 ildir demək olar ki, belə işlərə çıxmıram. Instagramda da bir o qədər aktiv insan deyiləm. Yəni, hər yediyimi, hara getdiyimi paylaşan biri deyiləm. Hərdən olur ki, 10 gün, 15 gün şəkili paylaşmıram və sadəcə məcbur qalaram ki, insanlar elə bilməsinlər ki, yəni, başıma nəsə gəlib, ya ölmüşəm, onun gün nəsə paylaşıram ki, sağam, narahat olmayın. 3-4 il verilişlərə çıxmırdım, sənin verilişini təsadüfən izlədim, gördüm, çox hoşuma gəldi oradan. Hansı buraxılışı izləmişsən? Yadımda deyil tam olaraq, amma ümumi atmosfera, səmimilik çox hoşuma gəldi. Harada səmimilik varsa, məni ora çəkir. Özü də xüsusilə mən sizə deyim ki, beynəlxalq müsabiqələrdə iştirak edən ifaçılar fərqli təcrübə yığdıqları üçün artıq onlar televiziya, radio, mətbuat, bax bu dediklərimin kulisini xüsusilə öyrəndikləri üçün onlara daha çətin olur növbəti mərhələlər, Azərbaycanda qatıldıqları verilişlər, Avropada bilirsən hər şey çox inkişaf edir. O yüzden sən də istər Yurmala olsun, istər Ukraynanın səs müsabiqəsi olsun, istər uğurlu mahnı seçimlə Avroviziya mahnı müsabiqəsi olsun, o təcrübələri yığdığın üçün sənə daha çətindir artıq buradakı proqramlarda iştirak etmək. Sən artıq peşəkarlıq tələb edirsən televiziyalardan və qatıldığın işlərdən. Bax, sadəcə baxıram, yaxşı verilişdirsə, dəvət gəlirsə, məmnuniyyətlə çıxış edirəm. Amma kaprizli insan olmamışım heç vaxt verilişlərə qarşı. Yəni, elə deyil ki, mən Yevrajına getdim, gəldim və başladım bəyənməmək. Yox, elə bir söhbət deyil. Həmişə içimdə narazı olmuşam və görmüşəm ki, illər keçir, amma dəyişiklik yoxdur. Yəni, yeni il çəkilişlərinə gedirsən, görürsən ki, eyni şey, yəni qar fısqırırlar, arxaya yolqa qoyurlar, müğənilər gəlir, oxuyurlar, gedirlər, oxuyurlar, gedirlər və illər ərzində, 15 il ərzində heç bir şey dəyişmir. Və bu insanı yorur. Eyni şeyi yaşamaq, eyni şeyi görmək insanı yorur. Mən bir dostum var idi, yaşca məndən çox böyükdü. Onun bir sözü var idi, deyir, mən hər gün işə gedəndə başqa-başqa yollarına gedirəm. Çünki deyir, biz fərqində olmadan şuur altında qıcıq yaranır biz eyni şeyləri görəndə. Biz fərqində olmuruq.
Nə qədər biz yeni emosiyalar yaşasaq, nə qədər yeni hisslər yaşasaq, yeni rənglər görsək, o qədər daxilimizdə huzur olur. Çox doğrudur. Yeri gəlmişkən mən deyim ki, əziz tamaşaçılarımız, siz hər həftənin cümə günü özəldə yeni hisslər, yeni emosiyalar, yeni duyğular yaşayırsınız. Çünki hər həftənin qonağına özəl ayrı dekorasiya hazırlanır. Məsəl üçün, Çingiz, bu indi hal-hazırda... Bu at mənim üçün gəlib bura. Məkan, bəli, heç bir qonaqda olmayıb. Daim arzuların Çin olsun, at Murad deməkdir. Muradların Çin olsun, arzuların Çin olsun. Hamızın, hamı. Çingiz, verişimiz sürətlər üzərində qurulub. Sənin haqqında bir neçə sürət hazırladıq. Çingizi tanıdacaq, tamaşaçıya düzdür. İştirak etdiyim müsabiqələrdə sənin haqqında biografik sürətlər hazırlanıb. Amma biz başqa bir tərəfdən maraqlıdır, yanaşdıq mövzuya. Səbirsizliklə gözləyirəm. Sənin haqqında top 10 fakt hazırladıq. O da maraqlıdır. Sosial dünyadakı ən yaxşıların musiqi çartlarında top 3-lükdə yer alan mahnılar və s. və ilaxır. Elə təklif edirəm ki, ilk sujeti izləyək. Ta Qazaxdan bugünə qədər. Bugünə qədər. Mən də maraqlı görək, necə bir yol geçmişik. Əslində, hərdən bunu düşünəndə doğrudan deyirəm ki, hansı, harada mən hara gəlmişəm və indi övünmək kimi çıxmasın, amma yəni demək olar ki, tək olmuşam. Və ən önəmlisi odur ki, mənim üçün bu günə gəlib vicdanımı qoruya bilmişəm doğrudan. Çünki bu elə bir çətin yoldur. O qədər sən yıxılırsan, sınırsan, ruhdan düşürsən, amma öz məqsədindən keçmirsən və həyatda bəlkə yeganə qürur duyduğum məqam həyatımda budur bir dənə, başqa heç bir şey. Nə sənət, nə başqa bir şey. Çox gözəl. Əziz və hörmətli tamaşaçılar, o zaman izləyin özəldə özəl qonağımız Çingiz Mustafayev haqqında hazırladığımız ilk sujet. Gəlin bir daha tanış olaq. Çingiz Mustafayev kimdir? Bu axşam özəl açıqlamaları ilə Çingiz Mustafayev qonağımızdır. Hayatına maraq qat, indi get həvəsini öldür, mənsizliyi dat, oldun mənə yad. Qeyd edək ki, Çingiz Mustafayevın biografiyasına təkcə Azərbaycanda deyil, xarici mətbuatda da rast gəlmək olar. Moskvada dünyaya gələn bugünkü qonağımız elə birinci sinifi də bu şəhərdə oxuyub. Amma bir gün həyat elə gətirir ki, ailəsi Qazaxa köçməli olur. Və nə yaxşı ki də köçür. Çünki Çingiz bugün məhz Qazaxda böyüdüyü üçün uşaqlığının gözəl keçdiyini etiraf edir. Qazax ona təkcə unudulmaz uşaqlıq illəri ilə deyil, elə o illərdən bu gün də dostluq etdiyi Elvini qazandırır. Uşaqlıqda məktəb adı ilə evdən çıxan, amma gedib musiqi ilə, ona böyük uğur gətirən gitarası ilə məşğul olurdu. Bakıya gələndən sonra isə anası qızıllarını sataraq Çingizi gimnaziyaya yazdırır. Amma qonağımızın oxumaq həvəsini səndən ifaçı olmaz deməklə darmadağın edirlər. Hətta onu gimnaziyadan qovurlar belə. Heç atestatını da vermirlər. Amma qonağımız həvəsdən düşmür və gitara sevgisini daha da təkmilləşdirməyə qərar verir. Heç bir ali məktəbdə oxumayan Çingiz özünü olduqca azad insan hesab edir. Cəmiyyətdə deyilənlər onu qətiyyən narahat etmir və bir gün həyat Çingizin üzünə gülür və o yeni ulduz müsabiqəsinin seçim turlarına qatılır və birbaşa 16-lıqda yer alır. Mən indi deyilər ki, arıqlamışsan, amma baxıram ki, bundan qat-qat arıqlamışam, arıqlamışam. Çox qəribədə bax, internet yoxudur, hamı baxırdı, hamı. Hər həftə gitarası ilə maraqlı performans göstərən qonağımız böyük uğurlar əldə edir və müsabiqənin qalibi olur. Çingiz Mustafayev qalib oldu! Çingiz Mustafayev 32-nin qalibidir! İllər sonra qovulduğu gimnaziyaya fəxri qonaq kimi dəvət olunur və atestatını əldə edir. Yeni ulduzdakı böyük qələbəsindən sonra isə sanki boşluğa düşər kimi xaos və depressiya dönəmi başlayır. Maddi çətinliklər, sevdiyi musiqi janrını tamaşaçıya qəbul etdirməmək Çingizi çıxılmaz vəziyyətə salır. Fəlsəfəyə olan böyük marağı, fərqli düşüncələri onu düşdüyü vəziyyətdən xilas edir və ölkədən kənar müsabiqələrdə 2013-cü ildə yurmalar.
2016-cı ildə Ukraynanın səs yarışmasında Azərbaycanı uğurla təmsil edib. Qazandığı rəğbət ona yeni ümidlər gətirir və özünün qurduğu Palmas qrupu ilə flamenco, rock və pop musiqisini qarışdıraraq maraqlı layihələr təqdim edir. Və nəhayət il 2019. Çingiz Mustafayevin Azərbaycanı Tel-Əvivdə keçirilən Avroviziyada təmsil edəcəyi açıqlanır. Düzgün mahnı seçimi, uğurlu ekran işi ilə Avropanın da diqqətini çəkən qonağımız bu gün özəldədir. Çingiz, izlədik sujeti. Nə qədər yeni xəbərlər var idi, yeni informasiya var idi. Buyur əzim, sən danış. Sujet haqqında razı qaldın mı hazırladığımız ilk sujetdən? Çox xoşuma gəldi, Kazım. Əlbəttə, bir ömrü, yəni 20 il, 30 ili 4 dəqiqə sığışdırmaq asan bir şey deyil. Amma mənə görə çox gözəl sığışdırmısınız. Təbii ki, mən orada bəzi momentlərə qulaq asanda, məsəl üçün, mən gimnaziyaya gedəndə necə məni ruhən sındırdılar və dedilər ki, sənin səsin yoxdur. Və mənim yadımdadır, mən evə gəldim, ağlamağı çox sevən deyiləm, amma çox pis oldum. Yəni, əlbəttə. Sındım, birincisi, çünki Qazaxdan gəlmişdim. Zaten artıq travmalar, komplekslər var idi məndə. Ona görə növbəti udar artıq Bakıdan belə tərzdə gələndə biraz sındım, amma İnandım özümə, həqiqətən. Başa düşdüm ki, mən, əsas odur ki, mən bilirəm, mən nəyə qadirəm və nə edə bilərəm. Əlbəttə ki, əlbəttə ki, o müsabiqələr, o qalibiyyət, Avroviziya, bu hamısı bariz nümunələrdir, sübutlardır. Sujeti izlərkən bir məqamı vurğuladın ki, hələ də attestatın yoxdur. Deyəsən, o məqamı səhv vurğulamışıq. Dibalaca, hə, attestat hələ də yoxdur. Və açığı çox qəribədir ki, heç vaxt bu mənə düşündürməyib. Yəni, bir saniyə belə olsa... Narahat eləməyib. Mən narahat eləməyib. Düşünməmişəm bu arada heç vaxt ki, mən atisat lazımdır, mən imstitut oxumalıyam. Bu mənim yolumdur və mən yolumda əminəm. Bu o demək deyil ki, hər kəs belə yaşamalıdır, hər kəsin öz yolu var. Bu mənim yolumdur və mən başa düşürəm ki, bunlar hamısı 2-ci, 3-cü, 4-cü dərəcəli məqamlardır mənim üçün. Ən birinci, mənim üçün hal-hazırda daxilində baş verənlərdir. Nə baş verir daxilində yeri gəlmişkən? Yaxşıdır mı orada hər şey? Necə izah edim, Kazım? Mənə elə gəlir ki, yəni bir yaşıma qədər insan kənarı izləyərək yaşayır, müşahidə eləyərək. Məndə bir yaşdan sonra, 26 yaşdan sonra mən çox daxilə qapandım və bu mənim üçün heç də asan bir dönəm olmadı. Böyük bir axtarış, suallar, yadımdadır, studiyanın jalüzünü bağlayırdım və günlərdən çıxmırdım demək olar ki. Yəni, nəsə oxuyurdum, araşdırırdım, mütaliə edirdim. Çünki beynimdə aşırı dərəcədə suallar var idi və hələ də var və mənə elə gəlir ki, bu suallar heç vaxt azalmayacaq. Və sən də oradan nə qədər oxuyursan, nə qədər dərinə gedirsən, praktik edirsən hətta, başa düşürsən ki, sən sadəcə heç nə bilmirsən. Eynən. Sən o qədər heç nə bilmirsən ki, o qədər heç nə bilmirsən, böyük bir boşluğa düşürsən. Bunu dərk eləyəndə ki, sən nə qədər heç nə bilmirsən. Ona görə mən bugünkü gündə cəmiyyətdə və yaxud nəmin Instagramda görəm hər hansı bir show biznesdən ola bilər, aidə adam ola bilər, çox özgüvənli müsahibələr verəndə ki, mən bilirəm, mən belə elədim, mən belə eləyəcəm, hə, bu elə olacaq, bu belə olacaq. Mən doğrudan çox yaxşı tərəfdən şeylə izləyirəm onları, həsrətlə ki, onlar nə dərəcədə xoşbəxtdirlər. Çoxlu inanclı insanlarda da bu var, onlar hər şeyi bilirlər, hər şeyi bilirlər. Biz haradan gəlmişik, hara gedəcəyik, nəcər olacaq, fərqi yoxdur da dindən asılı olmayaraq. Yəni bu bəlkə də aradasa bir xoşbəxtçilikdir. Çingiz, son, bəlkə tarixi səhv deyə bilərəm, amma son bir 5 ildə sanki bəlkə də o elə dediyin 26 yaş dönəmi idi. 5 ildə bir 360
dərəcə dəyişən bir Çingiz Mustafayev çıxdı bizim qarşımıza və bu sənin yaradıcılığını təsir göstərdi. 100%. Və həmin dönəmdə də başqa bir qalibiyyətlər artıq yaşanmağa başladı. İstər mahnı baxımından, istərsə də ki, qatıldığın müsabiqələr baxımından. Avroviziya dönəmi başladı, bilmirəm, mahnıların hitə çevrildi. Sənin mahnıların həmişə yəni, yaxşı effekt verir. Amma səndən gələn aura dəyişdi, Çingiz. Səndən gələn duyğular və hisslər çox dəyişdi. Mən düşünürəm ki, hər bir insan yaş baxımından böyüyür. Yəni 35, 40, 50, Allah nə qədər verərsə. Amma məncə çox önəmlidir sözün əsl mənasında böyümək. Yəni şəxsiyyət olaraq böyümək. Sən yaxşı musiqiçi ola bilərsən, bəli. Dövlətçisi ola bilərsən, fərq yoxdur, biznesmen ola bilərsən. Amma önəmlidir sən insan olaraq, şəxsiyyət olaraq necə inkişaf edirsən və dünyanı necə görməyə başlayırsan. Mən, məsəl üçün, əvvəlki baxışlarımı görəndə, necə ki, mən belə baxırdım, lap əvvəllər. Mən artıq hiss edirəm ki, mən artıq get-gedə geniş baxıram və sadəcə anlayıram ki, bunun limiti yoxdur. Biz də onu hiss edirik, biz tamaşaçılar da onu hiss edirik, həqiqətən də. Mən inanmıram ki, hər kəs bunu hiss edir, çünki doğrudan da daxilində baş verənləri o qədər rəngli, o qədər şərdən rəngsiz, yəni bir belə bir şey deyim də, böyük bir savaş gedir içimdə, çox böyük bir savaş gedir. Və mən bu savaşı qıraqdan sadəcə olaraq görürəm, izləyirəm özümü. Bu, belə deyək, ağın və qaranın savaşıdır. Və mən düşünmürəm ki, hər kəsdə bu savaş var. Çünki cəmiyyətə biz çıxanda görür insanlar çox şey istəmirlər həyatdan. Deyir ki, məsəl üçün, işim olsun, pulum olsun, bu mənə bəsdir. Bəli, bəli. Amma mən bilirəm və əminəm ki, bu mənə bəs eləmir. Nə baxımdan bəs eləmir? Mənim savaşım başqa şeylərləndir. Mən içimdəki o savaşı görürəm və çox şükür ki, axır zamanlar o mənim içimdəki ağ tərəf o qaraya qalib gəlir. Nə gözəl. Yəni, bu həm ruhani tərəfdən ola bilər, həm fiziki tərəfdən ola bilər. Daha yavaş-yavaş hər şeyi dərk eləməyə başlayıram. İnsanlara buradan tamaşaçılarımızı söyləmək istəyirəm ki, əgər hal-hazırda həyatınızın ən çətin dönəmini yaşayırsınızsa və xaos, depresiya, bilin ki, bu sizin həyatınızın dəyişəcəyi nöqtədir. Məhz bu an sizin həyatınızın həqiqətən də dəyişəcəyi nöqtədir. Çünki mütləqdir, bu həyat belə qurulubdur ki... Sən bu barədə radio dəfə danışdın deyəsən, bu yaxınlarda. Doğrudan mən təsadüfən... Razısan bu mənimlə? Tamamilə razıyam, çünki Kazım, nəyə görə razıyam? Bütün velik insanlar, yəni peyğəmbərlər, Mahatma Gandhi kimi insanlar, onlar belə daşa basılıblar, çox böyük əziyyətlərdən keçiblər. Və doğrudan da biz bunu görə bilsək ki, bu bizim üçün çox önəmli bir şeydir, bu dibə düşmək hərdən. Bəli, dibə düşmək. Çünki dibə görəndə biz bəzi şeyləri anlayırıq, dərk edirik doğrudan. Doğrudur. Bu çox önəmli bir şeydir. Ona görə əsas o dibə düşəndə düzgün çıxış yolunu tapmaqdır. Kimlərsə başqa şeylərdə axtarır xoşbəxtçiliyi. Doğrudur. Bizə hərdən gəlir ki, o düşdüyümüz vəziyyətdən heç vaxt çıxa bilməyəcək. Bu bizi daha çox salır o çətin vəziyyətə. Elədir. Çox maraqlı həm söhbətimiz Çingiz Mustafayevla, əziz dostlar, özəl proqramı davam edir. Bugün mayın 7-sidir, həftənin cümə günüdür. Hamınıza xoş gecələr arzuluruq. Əminəm ki, son illərdə mahnıları milyonları aşan Çingiz Mustafayevin sevənləri, pərəstişkarları bu verilişi diqqətlə izləyirlər. Bu verilişi izlərkən sən artıq Bakıda olmayacaqsan. Yeri gəlmişkən deyim ki, əziz və hörmətli tamaşaçılarımız, Çingiz bir müddətdir ki, Azərbaycandan kənarda yaşayır. İndi bunun səbəbini özündən soruşacaq, əgər sirr deyilsə. Həyat səni yenidən ora apardı, doğulduğun Moskva şəhərinə. Niyə, Çingiz? Əslində, məndə 2 dənə variant var idi. Mən bir Baliyə getməyə düşünürdüm yaşamağa, bir də Moskvaya, çünki hər ikisində də mənim çox yaxın dostlarım var. Bəli. Sadəcə olaraq düşündüm ki, Bali hələ mənim üçün biraz tezdir, çünki 2 ildir başladığım bir layihə var. Onu sona çatdırmaq istəyirəm. Bu da elektron musiqi layihəsidir, bəli. Etnik və elektron musiqi layihəsidir. Düz Azərbaycanda bunun dinləyicisi o qədər də çox deyil. Ona görə mən sadəcə olaraq məcbur idim getməyə və bu tərzimi megapolisdə inkişaf elətdirməyə. Mənim üçün asan da olmadı, çünki komfort çox pis bir şeydir. İnsan, siz hamımız mənə gəlir ki, bu bir il ərzində tənbəlləşdik, rahatlandıq, oturduq, işsiz, gücsüz.
Ve yani ona göre benim için bu karar çok ağır bir kararıydı. Hatta ben ömür boyu yani Amerika'da yaşamışam, orada yaşamışam, burada yaşamışam. Hasan da olub benim için gelip gelmeye. Bu defa benim için ilk defa idi ki ben bu kadar 5 tane arası köçürdüm. Yani 8 tane bagajla belə deyim. Ve hala da indi gedende de 3 tane bagajla gideceğim yakin ki. Bu daxilimdə baş veren belə deyək, savaş məni bu musiqi tərzinə gətirib çıxartdı. Və mən bu musiqi tərzində o qədər şeyi özüm üçün kəşf elədim. Və böyük ehtimalla məni dinləyənlər, mənə dəyər verənlər bəlkə də başa düşmür ki, Çingiz nə işlə məşğuldur, Çingiz niyə belə dəyişdi, niyə bu musiqiyə üst tutdu. Çünki mən özüm də başa düşəmirəm. Mən 2 il əvvəl bu musiqini heç sevmirdim. Və hətta bu musiqini dinləyən insanları belə başa düşə bilmirdim ki, niyə görəm bu, burada nə var ki, bunu dinləyirlər. Amma son 2 ildə mən o qədər özümü buna verdim ki, mənim hətta psixologiyam biraz pozuldu. Yəni ki, yuxularım biraz pozuldu, gecə yatmırdım. Nəsə avadanlıq zakaz edirdim, sifariş edirdim, onu öyrənirdim. Mənim üçün tam başqa bir səmtdir bu. Daha çox texniki şeylərdir, şunur otaq, orada proqramlar, kompüter. Amma mən musiqiçi olmuşam ömür boyu. Yəni ki, gitara, oxumaq və ya akustik daha çox. Amma bugünkü gündə tamamilə belə 90 dərəcə çevrilmişəm. Güvən bana klipində deyəsən o istedadını biraz simayiş etdirmişsən. O deyil. O deyil. Yəni indiki elədiyim layihədə belə deyək, kommersiyadan çox uzaq bir şeydir və bunun dünyada dinləyiciləri var və artmaq üzrədir. Bu belə deyim, daha çox gələcəyin layihəsidir. Yəni ki elə bir 20 il sonra hələ öyrənirsən yəni. Hələ öyrənirəm, amma artıq düşünürəm 1-2 aydan sonra artıq səhnəyə çıxacağam, yəni ki, elektron musiqi üzrə. İnşallah. Bu arada deyim ki, əziz dostlar, bir daha sizə salamlar olsun. Çingizin bu bir həftəlik Bakıya gəlməsinin səbəbi isə beynəlxalq səs yarışmasında iştirakı ilə bağlıdır. Biraz bu barədə danış, zəhmət olmasa. Final çəkilişlərinə gəlmişəm. Artıq final çəkilişi canlı yayım olacaq və bəlli olacaq kimin komandası qalib olur. İnşallah. Çingiz, təklif edirəm ki, növbəti sürəti izləyək. İzləyək. Bu sürətdə isə sənin haqqında maraqlı 10 fakt hazırladıq. Müsahibələrinə baxdım, jurnallar, qəzetlər, mətbu orqanlar, televiziya proqramları. Oho, əməli vaxt sərf eləmişsin. Əməli sənə vaxt sərf eləmişəm. Halal xoşun olsun, böyük zövq aldım. Yeri gəlmişkən deyim ki, əziz dostlar, ifaçı, bir daha bunu vurğuluyorum, ifaçı belə olur. Biz kadr qıtlığı yaşamadıq. Biz hərdən olur qonaqlarımızın sürətlərini yığarkən kliplərini keyfiyyətli şəkildə əldə edə bilmirik. Amma Çingizin bax, bu dediyim məqamlar ki var, YouTube-u, istər digər platformalar. Bunu dostlarıma borçluyam, Kazım, Elvinə, Araza və digər dostlarıma bunu borçluyam. Çox yəni peşəkar səviyyədə hər şey hazırlanır. Gəlin izləyək o zaman Çingiz Mustafayev və onun haqqında top 10 fakt. Nə az, nə çox. Düz 10 fakt. Fakt nömrə 10. Şəhadətnaməsində Moskviç yazılıb. Fakt nömrə 9. Xatirələr mahnısını 14 yaşında yazıb. Fakt nömrə 8. Tez evlənməyə qarşıdır. Fakt nömrə 7. Fəlsəfə və kvant fizikası ilə yaxından maraqlanır. Fakt nömrə 6. Adı Çingiz xanın şərəfinə qoyulub. Fakt nömrə 5. İspaniyadan aldığı gitaranın 16 min avro qiyməti var. Fakt nömrə 4. Sevgini xəstəlik hesab edir. Fakt nömrə 3. Özünü İspan ruhlu Azərbaycanlı hiss edir. Fakt nömrə 2. Avroviziya mahnısı iTunes-da dünya üzrə 25-ci yerdədir. Fakt nömrə 1. Yeni Ulduz müsabiqəsindəki çıxışlarına bugün gülərək baxır. Yəni elə faktlar vardı ki, özüm şoka düşdüm. Amma ola bilər, çünki doğrudan həqiqi məlumatı tapmaq xədirdə hərdən çatın olur, sizi boşa düşürəm. Çingiz, hansı faktlardan şoka düşdün? Gitara 16 min deyil. İndan sənin müsahibəndən götürmüşəm. 16 min, bəlkə dirhəmlə demişəm. Məhz avro demişəm. Məhz avro. 16 min. 6 min ola bilər. Sonra hansı faktlar? Mən maraqlı olurum. Məsəl üçün, sevgi xəstəlik də məsələsində ona aydınlıq yetirmək istəyərdim. Çünki insanlar elə fikirləşə bilər ki, mən sevgiyə qarşı bir insanım. Hansı ki, mən sevəndə şəxsən özümü xəstə kimi sevirəm. Yəni, mənə ya çox düşür bu, ya da düşmür. Çünki eyfariyyədə elə bir söz var da, sən artıq başqa bir dalğada yaşayırsan. Başqa cür görməyə başlayırsan reallığı. Bu əslində çox gözəldir, amma bir tərəfdən də
xarakteri bir insansansa, bu çətindir. Mən bir başlayayım ki, səndə istənilən mövzuda norma yoxdur. Ya var, ya yoxdur. Yəni orta mövqe yoxdur. Sən yəni sevgidə də belədir. Sevəndə çox sevirsən. Bəlkə o yüzdən belə deyim ki, azın zamanla sevgiyə baxışın da dəyişir. Qabaqlar məsəl üçün mən egoizmi sevgi kimi görürdüm. Yəni məsəl üçün indi biz baxsaq cavan cütlüklərə, yəni niyə yazmadın, niyə vaxt ayırmadın, niyə gəlmədin, niyə qapını açmadın, niyə gec cavab verdin və s. və sən başa düşürsən ki, zamanla dərinə getdikcə bu hamısı egodur. Yəni sevgi deyil, bu sevgi deyil, çünki bəli, insanlar bəli. Yalnız çox almaq doğru. istəyirlər və heç kim vermək istəmir. Mənim aləmimdə isə artıq sevgi bir insan o qədər xoşbəxt olmalıdır ki, aşıb daşmalıdır sevgisi və bu aşıb daşan sevgini bölüşmək məcburiyyətində qalıb kimisə sevməlidir. Nəinki sən özünü sevmirsən və qarşındakı da özünü sevmir. İki dənə özünü sevməyən insan buluşur və başlayırlar məni sev, məni sev, məni sev, mənə vaxt ayır, mənə diqqət ver, mənə və s. və s. Yəni heç kim vermək istəmir, almaq istəyir. Amma iki dənə bir özünü sevən insan görüşəndə bu doğrudan çox möhtəşəm bir şey baş verir, wow olur. İki dənə özünü sevən insan. Mən bir müsahibəni xatırlayıram səndə. Qazaxda yanğın baş vermişdi. Məs sevdiyin qıza öz sevgini, ha, uşaqlıq sevgisi idi. Sübut etmək üçün belə deyək. Mənə gəlir ki, bunun üçün ayrı bir veriliş eləmək lazımdır. Mənim bu Qazaxdakı həyatım haqqında ciddi deyirəm. Çünki Elvinlə biz çox dəliklər eləmişik və mən düşünürəm ki, bu hələ də günün bu günü belə Qazağın bəzi divarlarında sizin əl izləriniz var, elə? Əl izlərimiz var, bəli. Çox dəhşət şeylər eləyirdik. Qorxulu şeylər eləyirdik və indi düşünürəm ki, necə sevgi doğrudan necə elə bir şeydir ki, sən artıq qorxunu belə üstələyir. Hansı ki, qorxun özü çox çox güclü bir hissdir, qorxu hissi. Amma sevgi onu belə üstələyə bilir. Çingiz, bir arzuna çatarkən deyək ki, o arzun yerinə yetmirdi, yetmirdi. Bir il sonra, iki il sonra həyata keçir və sən artıq bezirsən və ondan vaz keçirsən. Bax, sevgidə də səndə belə olmuşdu, Qazaxdakı sevgindən. Çox əziyyət çəkdin, çox sevgini sübut etmək üçün belə deyə, addımlar attın. Amma hə cavabını alandan sonra səndə öldü sevgi. Çünki doğrudan çox əziyyət verdi. Çox süründüm, belə deyin. Təbii ki, uşaq idim. Yəni, nə qədər yaşım var idi mənim? 13-14 yaşım var idi. Xatirələr mahnısını o xanıma mı yazmışdın? Mənim ilk mahnımdı belə. İlk bəstələdiyim mahnılardan birisi. Faklardan biri də o idi. Elədir. Amma doğrudan, yəni ki, dönüb keçmişə baxanda özümə bir dənə sual verirəm. Sən kimsən? Çünki biri var insan dəyişir, biri var insan çevrilir. Mən görürəm ki, mən dəyişməmişəm, mən çevrilmişəm. Və bu çox tez baş verir. Məsəl üçün, bu bir ay ərzində belə baş verə bilir mənim həyatımda. Mən bir ay ərzində elə bir dəyişiklik gedir. Əsas odur ki, sən ayıq olasan və bunu müşahidə eləyəsən, bu prosesi. Həyatında dəyişən hər bir şeyi çox diqqətlə, fokusla yanaşasan. Yəni belə havada yaşamayasan. Burası sakit, baxasan, müşahidə eləyəsən. Sənin həyatın necə dəyişir, fikirlərin necə dəyişir, sən necə böyüyürsən. Yəni özünü müşahidə eləmək məncə çox gözəl bir şeydir. Əlbəttə. O sənə çox böyük bir... Elə bir ki, bir kamera qoymuşsan, oradan özünü izləyirsən. Özünü taraftan. Kənardan görmək, vizual olaraq yox. Buddanın çox qəşəb bir praktikası var. Vipassana, 14 gün ərzində heç bir şey danışmırsan, ağzını açmaq olmaz. Yalnız içəridəsən, öz içindəsən və günə 8-7 saat meditasiya eləsən. Əbəttə ki, mən danışdıqlarım, burada balans çox önəmlidir. Yəni, sən həm buradakı həyatını itirməməlisən. Yəni, sənin dostların, ailən, əyləncələr, bu da qalmalıdır və ruhani tərəfində yəni, bir iki ayağımız var, ikisi də getməlidir addımlı-addımlı balansda. Əziz dostlar, axşamınız bir daha xeyir olsun. Çingiz Mustafayev ilə maraqlı söhbətimiz davam edir. Çingiz, darıxmırsan ki? Yox, çox xoşdum. Mən, çox rahatam. İndi istəyirəm, söyləyim ki, əziz və hörmətli tamaşaçılarımız, verilişimizin bu anında, bu məqamında ki, siz Özələ baxırsınız. Özəlin baş sponsoru Massimo Mebeldir. Bax, indi hal-hazırda əyləşdiyim bu rahat kreslo Massimo Mebel'in yeni kolleksiyasındandır. Artıq yaz mövsümüdür və Massimo Mebel yaxın günlərdə tezliklə sıfırdan dəyişəcək. Gəlin, baxın, evinizi dəyişməyə elə Massimo Mebel'dən başlayın. Təşəkkür edirəm, Massimo.
Verilişimizin xüsusi sponsoru isə Reproduktiv Sağlamlıq Mərkəzidir. Sən ana olacaqsan şüarını rəhbər tutan mərkəzin tanınmış uzman doktoru Öndər Tulumbacı hər gün yüzlərlə insan övlad arzusu ilə yaxınlaşır. Və demək olar ki, hər biri öz arzusuna çatır. O sizin bu arzunuza qovuşduracaq. Qoyun sizin də evinizdən körpə səsi gəlsin. Təşəkkürlər. Baş sponsor Massimo Mebel. Xüsusi sponsor Reproduktiv Sağlamlıq Mərkəzi. Özəl efirdədir. Əzizim Çingiz. İstəyirəm biraz Avroviziyadan danışaq. Avroviziyadan danışaq. Deyir, hər o müsabiqədə iştirak edən insan müsabiqə bitdikdən sonra böyük bir boşluğa düşmüş kimi bir xaos dönəmi yaşayır. Avroviziya yox, sən Yeni Ulduz mahnı müsabiqəsindən sonra sürətdə də bu öz əksini tapdı. Hətta Yeni Ulduzdan sonra bir xaos dönəmi yaşadın, bir boşluğa düşdün. Niyə belə olur Çingiz? Əslində mən düşünmürəm ki, məndə depressiya kimi bir şey oldu Eurovision-dan sonra. Çünki mən artıq 10 ildə izləyirdim ora gedib gələn insanları ki, onlar neynirlər, nə işlə məşğuldur və hansı dalğaya düşürlər Eurovision-dan sonra. Həqiqətən də bir çoxlarında depressiya olurdu və bu da hardasa normaldır nəyə görə? Çünki sənə elə bir zirvəni göstərirlər ki, yəni bu dünya ulduzlarında olan səviyyədən aşağı deyil. Bir neçə ay, yəni sən ulduz kimi yaşayırsan. Eynən. Komanda, prodüser. Yəni 45 nəfər xarici sənin üçün çalışır və hər peşənin ən yaxşısı sənin yanında olur komanda olaraq. Bu çox dəyişik bir şeydir. Bəli. Heç vaxt yaşamadığım bir şeydir. Mən sadəcə olaraq Qazaxda yaşamışam və belə deyək, həyat o qədər də asan da olmayıb məndə. İstər Bakıdakı dönəm, istər şuaqlıqdakı dönəm. Ona görə mən başa düşürdüm bu hara gedir və nə ola bilər sonra. Mən sadəcə olaraq ingiliscə mahnılar yazmaq əvəzinə, hansı ki, hər dəfə Eurovision-a gedən iştirakçılar bunu həmişə eləməyə çalışırlar. Yəni, Avropa bazarına girməyə daxil olmağa çalışırlar. Bəli, məndə bu potensial var idi, çünki artıq iTunes-da dünya çatında 40-dəydim. Amma mən sadəcə olaraq nə edim? Öz qiymətimi qaldırdım və Azərbaycandakı kariyerimə davam elədim. Və buna görə peşman deyiləm. Yeri gəlmişkən, mən təkcə Azərbaycan ifaçıları deyil, digər ölkələrin ifaçıları da və xüsusilə birinci yerin qalibləri yoxa çıxırlar. Çingiz, Avroviziyadan sonra yoxa çıxırlar, başa düşürsən. Amma mən düşünürəm ki, onların imkanları daha çox artmağa başlayır. Onlar yeni tanışlıqlar, yeni insanlar, daha çox iş görmək olar deyə biz kənardan belə görürük. Bilmirəm, bəlkə içərinə düşəndə tamam başqa bir görüntü çıxır ortaya. Amma niyə yoxa çıxırlar? Yəni, bax, sənin bəlkə dünyaya baxışın, fəlsəfəyə olan marağın, zəngin daxili dünyan sənə düzgün qərarlar verməyə vadar etdi. Bəlkə onlarda belə düşüncə yoxdur, ya nədir səbəb, gerçək səbəb? Qəribə bir şey demək istəyirəm, Kazım. Bunu dostlarımla da danışıram son zamanlar. Bəzən zorlamamaq lazımdır, yəni ki, dirəşməmək lazımdır. Yəni, mən nə inəmişəm uşaqlıqdan, sadəcə olaraq gitaranı sevmişəm və bir dəfə olsun belə tam səmiyyətimlə deyirəm. Düşünməmişəm ki, yəni, məşhur olum, efirə çıxım, neyiniyim və s. Gəldim Bakıya, yəni ulduzda təsadüfən düşdüm. Okey, hər şey öz-özünə, yəni mən sevdiyim işlə məşğulum və həzz alıram və hər şey öz-özünə başlayır getməyə. Və Eurovision-da da, yəni ondan sonra məndə belə bir şey yoxdur ki, mən daha istəyirəm yuxarı qalxım, Avropada tanınım, dünyada tanınım. Çünki sən sadəcə işinlə məşğulsan. Sadəcə işimlə məşğulam və bu indiki layihəm mənim heç də kommersiv bir layihə deyil. Daha çox pul qazana bilərəmmi bugünkü gündə? Bəli, qazana bilərəm. Daha yaxşı yaşaya bilərəmmi? Bəli, yaşaya bilərəm. Amma arzularımdan vazgeçmək istəmirəm. Sevdiyim işdən nədən ki zövq alıram, ondan uzaqlaşmaq istəmirəm. Və mən bu yeni layihəm, elektron layihəm, mən bilirəm ki, bu çox da kommersiya xarakterli bir şey deyil. Yəni, bunu mənə çağırmayacaqlar. Çağıracaqlar, əlbəttə, amma yəni ki, toya getsəm daha çox pul qazanıram, onu demək istəyirəm. Yəni, şov biznesə qatılsam daha çox pul qazana bilərəm. Amma mən burada xoşbəxtəm və çox şükür, hər şey öz-özünə elə bir başlayır getməyə. Mən istəyərəm ki, hər kəs öz sevdiyi işlə məşğul olsun və maksimum həyatdan
sevdiyi işdən həzz almağa çalışsın. Qalanına hər şey öz-özünə gəlməyə başlayacaq. Mən deyim ki, əziz tamaşaçılarımız, təkcə Avroviziyanın o gördüyümüz rəngarəng işıqları, bilmirəm, o bayaq dediyimiz Çingiz, o peşəkar komanda, yəni bizim gördüyümüz tərəf, hər şey bununla bitmir. Amma mən başqa bir tərəfində deyim sizə, mən 3 ay Evrajından sonra müalicə aldım əsəbdən. Mənim nəfəsimdə problemlər yarandı əsəblə bağlı. Yəni, hər şey gözəl olduğu qədər də... Görünməyən tərəfləri də çox, var. Çox və mən hərdən sadəcə olaraq qışqırmaq istəyirdim. İnsanlar baxırlar, hər şey əla, şəkil qoyur, oxuyur, hazırlaşır, hər şey əla gedir, sevilir Avropada və s. Amma bəzi anlarda sadəcə qışqırmaq istəyirdim. Çox məni narahat eləyən məsələlər olurdu. Bu, ona görə 3 ay mən müalicə aldım əsəbdə. Bax, həqiqətən də belədir. Bəzən tamaşaçılar bizi, ifaçıları qınayırlar. Elə bilirlər ki, bizim həyatımız elə həqiqətən də sizin gördüyünüz o rəngarəng işıqlar, dəbdəbəli həyat tərzi, bilmirəm, bağlı geyimlər. Yox, əziz tamaşaçılarımız, bizim sizdən heç bir fərqimiz yoxdur. Biz də sizin kimiyik, bizim də problemlərimiz olur, bizim də çətinliklərimiz olur. Biz də işıq sönəndən sonra öz dünyamıza qapanırıq. Kazım, məncə insanlar bilsin, niyə belə fikirləşirlər? Çünki bugünkü gündə və nəinki bugünkü gündə, artıq neçə illərdir, şov biznesdə olan insanlar, sənətdə olan insanlar özlərini o qədər bəziləri, o qədər yanlış demək istəmirəm, çünki yanlış nisbi bir şeydir. Özlərini o tərəfdən göstərirlər və insanlar düşünür ki, bunlar hamısı belədir. Və mən açığı bu, mənə ən çox artıq qıcıqlandıran söz müğənnə sözüdür. Yəni, mən o adı eşitmək istəmirəm öz üzərimdə. Çünki bunun o qədər dəyərsiz, o qədər pis bir şeyə çevrilib ki, bu müğənnə sözü. Yəni, müğənnə deyəndə ağla yaxşı heç bir şey gəlmir. Nə təqdim edək sən? Musiqiçi, ifaçı? Mən özüm üçün gələcəkdə, yəni, bugün artıq çıxmışam yola 2 ildir, live producer. Live? Producer. Producer. Biz buradan söyləyim, özəl medianın, belə deyək, komandasına. Titrlarda Çingiz Mustafayeva müğənnə yazmıyor. Live producer. Teşekkürler. Mütləq. Bunu biz elə belə də edəcəyik. Əzim Çingiz, bir reallıq da var ki, bugünkü günün reallığı. İfaçıların, live producerların, PR-ının əsas qolu sosial dünyadır. Sən PR-ını necə aparırsan? Sən üçün PR dedikdə nə ağlına gəlir? Məsəl üçün, bir mahnı çıxdı, onu necə PR edirsən sən? Bunlar hamısı kommersiya tərəfidir. Yəni, axırıncı yazılan kitlər, yəni Tənha Gəzəndir, Cancandır, Dəyməzdir. Açığı danışmaq lazımdırsa, bu tam olaraq mən deyiləm. Mən prosto göstərirəm ki, mən bunu eləyə bilərəm. Mən istəsəm, çox yaxşı kommersiya eləyərəm. Mən istəsəm, milyonlarla baxış yığa bilərəm, istəsəm. Amma mənim həyatdakı məqsədim bu deyil. Milyonlar yığmaq və populyarlıq qazanıb super ulduz olmaq niyyəti deyil. Mənim üçün içimdə olan hissləri musiqi ilə insanlara çatdırmaqdır. Və mən artıq bu yola çıxmışam, bu çox çətin bir yoldur. Olar. İnsanları demirəm mən aydınlatmaq istəyirəm, yox, əstəğfurullah. Sadəcə olaraq bəlkə biraz düşündürə bilərəm deyə düşünürəm öz musiqilərimlə, yəni bu yeni layihəmlə. Və mən bunu eləyə bilsəm, mənim zərrə qədər də bir insan olaraq digər insanlara köməyim deyə bilsə, həm o tekstlərlə, həm musiqi ilə, yəni mən doğrudan özümü çox xoşbəxt və çox zəngin biri hesab edərəm və bu yol artıq mən çıxmışam. Sırada sosial dünya var. Maraqlıdır, baxıq, xoşma gəlir. Yıldınız sürətlər. Gəl o zaman, əziz və hörmətli tamaşaçılarımız, izləyək Çingiz Mustafayev onun sosial dünyası. iTunes-da ən çox alınan 3 mahnı, Shazam-da ən çox axtarılan, Apple Music-də ən çox alınan, daha sonra Spotify-da ən çox playlistə salınan 3 mahnı və s. və ilaxır. Və surəti izlədikdən sonra ortaya çıxan
sualları və mövzuları da müzakirə edəcək. Diqqət ekranlara, əziz tamaşaçılarımız, Çingiz Mustafayev onun sosial dünyası. Hər işindən keyfiyyət, zövq qoxusu gələn bugünkü qonağımız Çingiz Mustafayevin sosial dünyası da sadaladıqlarımız kimi səliqəli, bol xəbərlidir. 155 min izləyicisi olan 2008-ci ildən açılan YouTube kanalında Çingizin bütün kliplərinə, müsabiqələrdəki çıxışlarına, televiziya proqramlarındakı iştirakçılarına rast gələ bilərsiniz. Paylaşdıqları tez bir zaman da milyonları aşan qonağımızın burada ən çox izlənilən videoları arasında nömrə 3 get 7.3 milyon. İndi get həvəsini öldür, əyləncərə bax, həyatına maraq qat. Nömrə 2 can 9.4 milyon. Yaranı saran başına dönən yoxdur mu can can? Nazını çəkib qadanı alan yoxdur mu can can? Nömrə 1 Tənha gəzən 12 milyon. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Musiqi sevənlərin sevimli platforması Spotify-da nəticələr tam başqadır. Nömrə 3 Tənha gəzən. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Nömrə 2 Can Yaranı saran başına dönən yoxdur mu can can? Nazını çəkib qadanı alan yoxdur mu can can? Nömrə 1 Son hiti dəyməz. Ağlama dəyməz göz yaşına, göz yaşını axıtma boşuna. Dəyməz o atılan dırnağına, tək bura bunu öz vicdanıyla. Qonağımızın mahnılarını rəsmi fondundan dinləmək üçün Apple Music-a müraciət edənlər də az deyil. Burada nömrə 3 Tənha gəzən. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə qəmli gəzən. Nömrə 2 Dəyməz. Ağlama dəyməz o göz yaşına. İnanırsınız, mənim müzikalarım yoxdur, yoxdur, bilmirəm, hansı çox dinlənir. Dəyməz o atılan dırnağına, tək vuran bunu öz vicdanıyla. Nömrə 1 Can Yaranı saran başına dönən yoxdur mu can can? Çox maraqlı turuz, mənəvin turuz da olur. Azərbaycanda mahnıları ən çox şazama verilən Çingizin buradakı nəticələrinə gəlincə, nömrə 3, get, 16.571. İndi get, həvəsini öldür, mənsizliyi dat, oldun mənə yad. Nömrə 2, tənha gəzən, 22.844. Mənəm o tənha gəzən, mənəm o dərdli gəzən, mənəm o məcnun olub gecələrdə. Bu mahnı turuzda daha çox verir. Nömrə 1 Can 30.791. Yaranı saran başına dönən yoxdur mu can can? Nazını çəkib qadanı alan yoxdur mu can can? Populyar Instagram sosial şəbəkəsində Çingizi 189 min insan izləyir. Özü isə 422 nəfəri izləməklə kifayətlənir. Rəsmi profilə sahib qonağımızın izlədikləri məşhurlar arasında Anar Ağakişi, Günel Zeynalova, Leyla Quliyeva, Murad Dadaşov, Afaq Gəncəli, Rüya, Sevda Yahyayeva, Ayaz Qasımov, Zamiq Hüseynov, Xəyyam Nissanov, Şəhriyar Əbilov, Sevda Ələkbərzadə, Əhməd Mustafayev, İradə İbrahimova, Adil Qaraca, Zülfiyə Xanbabayeva, Pərvin Abıyeva, Dilarə Kazımova, Eyyub Yaqubov, Emin və başqaları var. Çingiz Mustafayev onun sosial dünyası. Fikirlərin varsa söylə, mənim bir neçə sualım çıxdı ortaya. Məncə sən başla sualın. Çingiz, Instagram səhifəndəki izlədiklərin ilə bağlı sənə bir sualım olacaq. Sənin, bu demək olar ki, hər qonağıma verdiyim sualdır. Sənin dostluq siyahın nə ilə ölçülür? Yəni, kimləri izləyirsən? Bu tanışlıq mövqeyimi daşıyır? Yoxsa, həqiqətən də mənim maraq dairəm budur, deyə? Yəni, o göstərilən ifaçılar və sənət insanların arasında deyəmərəm ki, yaxın dostluğum var hamısından. Yox, sadəcə olaraq
əvvəldən belə qurulub yəqin ki sistem. Qarşılıqlı hörmətlə bağlı bir şeydir yəqin. Amma mən Instagramı daha çox açığı maarifləmək üçün istifadə edirəm. Çünki orada, siz göstərmədiniz, amma orada çoxlu səhifələr var. İstər kung fu ilə bağlı, istər bəli. Dağ velosipedi ilə bağlı, fəlsəfə ilə bağlı, müəyyən elmlə bağlı, aşırı dərəcədə çoxlu səhifələr var. Bizim verişimiz şov xarakteri daşıdığı üçün. Bu da onu deyim ki, mən heç vaxt like vurmuram. Niyə Çingiz? Yəni, mən axırıncı dəfə Əli Mühaçan ürək düyməsinə dəyib bilmirəm. Niyə Çingiz? Çünki belə bir sistem var ki, mən onlardan birini like eləsəm, mən geri hamısını like eləyəm. Ona görə mən heç kimi like eləmirəm. Nəinki like eləm, mən heç o şeyə girmirəm. Lentaya? Lentaya girmirəm demək olar ki, ancaq stories-də maraqlı, sevdiyim səhifə ilə bağlı nəsə varsa, ona tıklayıb baxıram. İstifadə, belə deyək də, qaydan çox fərqlidir Instagramdan. Hə, çünki yanaşman çox fərqlidir. Telefon da elədi məndə. Mən telefonu da qoyum bura, 2 gün oturaq, maksimum 5-dən 6-dən zəng gələ bilər. O, mama ola bilər, Elvin ola bilər, çox yaxın bir insan ola bilər, belə. Və Instagramda da, yəni rahat, sakitçiliyi sevirəm, xoşlamıram, xaos olsun. Yəni, buna çox vaxt sərf eləməyi sevmirəm. Əziz və hörmətli tamaşaçılarımız, söyləyim ki, siz özələ baxırsınız. Verilişimizin baş sponsoru gözəlliyi ilə hər kəsi özünə heyran qoyan Massimo Mebeldir. Massimo Mebel yerləşir Babək prospektində. Gəlin, Massimo Mebelə baş çəkin. Tez-tez məndən soruşursunuz, yazırsınız mənə Instagrama ki, Kazım, sizin verilişiniz harada çəkilir, bura necə gözəl bir məkandır. Mən sizə tamamilə razıyam. Bura doğrudan da gözəldir. Bir daha təkrar edirəm, bayaq söyləmişdim. İndi hal-hazırda oturduğum, bax bu kreslo Massimo'nun yeni yaz-yay kolleksiyasıdır. Verilişimizin xüsusi sponsoru isə Reproduktiv Sağlamlıq Mərkəzidir. Əziz valideyn arzusunda olmaq istəyənlər, sizə tövsiyəm budur. Müraciət edin bu mərkəzə. Mərkəzin tanınmış uzman doktoru Öndər Tulumbacı ilk addımınızda sizi elə gözəl aura ilə qarşılayacaq ki, siz artıq elə bir hiss yaşayacaqsınız ki, sanki arzunuza çatmışsınız. Və bu doğrudan da belə olacaq. İnanın bu arzunuza və müraciət edin. Çünki seç olar mı sən gələsən bugün bura? Bu özəl duyğularla bizim üçün bir özəl ifa etməyəsən. Məncə olmaz. Gitaram yanımda yoxdur, amma çalışaram akapella olaraq nəsə ifa edeyim. Buyurun. Ağlama dəyməz o göz yaşını axıtma boşuna, dəyməz o atılan dırnağına, tək burax onu öz vicdanıyla. Ağlama dəyməz o göz yaşını axıtma boşuna, dəyməz o atılan dırnağına, tək burax onu öz vicdanıyla. Təşəkkür edirəm. Bu həftəlik bu qədər, əziz tamaşaçılarımız. Mən bir tamaşaçı olaraq, bir proqramın ideya müəllifi və aparıcısı olaraq bugünkü proqramdan çox məmnun qaldım. Düşünürəm ki, siz də bu bir saat ərzində özəl qonağımız Çingiz Mustafa ilə keçirdiyiniz zamandan məmnunsunuz. Hər birinizə, diqqətinizə görə minnətdaram. Növbəti həftədə yenidən görüşmək ümidi ilə. Ağlama dəyməz o göz yaşına axıtma boşuna, dəyməz o atılan dırnağına. Baş sponsor Massimo Mebel, xüsusi sponsor Reproduktiv Sağlamlıq Mərkəzi. Özəl.